Salam, axşamınız xeyir, hörmətli dinləyicilər. Bakı vaxtı ilə saat 20-dir. Studiyada mən, Yunis Orucov. Azərbaycan Nədən Danışdı proqramının növbəti buraxılışı ilə yenidən efirdəyik. Əziz dinləyicilər, təbii ki, gündəmimiz qardaş Türkiyədə baş verən dəhşətli zəlzələdir. Hadisədən 3 gün keçməsinə baxmayaraq, hələ də dağıntılar altından sağ insanlar çıxarılır. Amma həlak olanlar daha çoxdur. Prezident İlham Əliyevin tapşırığına əsasən Azərbaycan ilk dəqiqələrdən məsələyə çevik reaksiya verərək öz xilas edicilərini zəlzələ bölgəsinə göndərib və bu proses indi də davam edir. Biz bunlar haqqında danışacağıq. Eyni zamanda bir neçə gündən sonra Bakıda keçiriləcək qoşulmama hərəkatının təmas qrupu çərçivəsində növbəti zirvə toplantısından gözləntilər də gündəmimiz olacaq. Ekspertinizlə birlikdə qoşulmama hərəkatı çərçivəsində BMT Təhlükəsizlik Şurasında islahatlarla bağlı aparılacaq müzakirələr, eyni zamanda Azərbaycanın hərəkatın sədri olan dövlətin BMT Təhlükəsizlik Şurasında rotasiya qaydasında daimi üzv olması barədə, təşəbbüsü barədə danışacağıq, amma günün əsas xəbərlərini dinləyəndən sonra. Prezident İlham Əliyev Bakıda görkəmli bəstəkar, xalq artisti, dövlət mükafatı laureatı Tofiq Quliyevin abidəsinin açılışında iştirak edib. Dövlət başçısı Tofiq Quliyevin əsərlərinin Azərbaycan mədəniyyətində bir inqilab etdiyini, onun xalqının sevgisini qazandığını deyib. Onun əsərləri bizim böyük sərvətimizdir, deyən Prezident İlham Əliyev Heydər Əliyevlə Tofiq Quliyevin sıx dostluq əlaqələrini xatırlayıb və ulu öndərin Tofiq Quliyevin 80 illik yubileyində dediyi məşhur sözləri söyləyib. Biz hamımız bu dünyadan gidəcəyik. Ancaq Tofiq Quliyevin musiqisi daim yaşayacaq. Prezident İlham Əliyev bugün həm də Türkiyənin ölkəmizdəki səfərliyində olub, baş vermiş zəlzələ nəticəsində çox sayda insanın həlak olması ilə əlaqədar başsağlığı verib. Dövlət başçısı matəm kitabına ürək sözlərini yazıb və deyib ki, Azərbaycan və Türkiyə hər zaman yaxşı günlərdə də, çətin günlərdə də bir-birinin yanındadır. Sitat: mən əziz qardaşım cənab prezidentlə telefonla başsağlığı vermək üçün zəng edəndə dedim ki, bütün varlığımızla biz sizinlə bir yerdəyik və bilirsiniz ki, durmadan heyətlər göndərilir. Eyni zamanda həkimlər, xilas edicilər, könüllülər göndərilir və göndəriləcək deyən Prezident İlham Əliyev yardım prosesində vətəndaşlarımızın da xüsusi fəallıq göstərdiyini deyib, SOKAR'a öz dəstəyini göstərməklə bağlı göstəriş verdiyini bildirib. Bütün imkanlarımızı səfərbər etmişik. Bu barədə Kahramanmaraşda səfər edən Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan bildirib. Türkiyə Prezidenti qeyd edib ki, dövlət qurumları iş başındadır. O, ilk günlər bəzi çətinliklərin yaşandığını vurğulayıb və əlavə edib ki, hazırda vəziyyət nəzarət edirlər. Erdoğan zəlzələdən zərər çəkənlərə maliyyə yardımının ediləcəyini qeyd edib. Onun sözlərinə görə zəlzələdən zərər çəkən hər bir ailəyə 10 min Türk lirəsi maliyyə yardımı ayrılacaq. O, zəlzələnin təsir etdiyi regionlarda yenidən qurban işlərinin aparılacağını da diqqətə çatdırıb. Türkiyə Prezidenti Azərbaycan xilas edicilərinin çalışdığı ərazidə də olub və deyib ki, Qarabağ müharibəsində biz qardaşlarımızın yanında olduğumuz kimi bu ağır gündə də onlar bizim yanımızdadır. Türkiyə Prezidenti dəstəyə görə Prezident İlham Əliyevə və Azərbaycan xalqına təşəkkür edib. Bu arada qeyd edək ki, zəlzələdə həlak olanların sayı 9057 nəfərə çatıb. 52979 nəfər isə xəsarət alıb. Prezident İlham Əliyevin tapşırığına uyğun olaraq Türkiyəyə göndərilən xilas etmə və tibbi personal, humanitar yardımla bağlı rəqəmlər açıqlanıb, qeyd olunub ki, indiyə qədər Türkiyəyə 708 nəfər xilas etmə, hərbi həkimlər və tibb personalı və müxtəlif yardımlar göndərilib. Hadisənin baş verdiyi fevralın 6-sında 3 təyyarə, dünən 2 təyyarə, bugün isə daha 2 təyyarə, eyni zamanda 14 yük maşınından ibarət karvan qardaş ölkəyə yola salınıb. Azərbaycanın birinci vitse prezidenti Mehriban Əliyevanın göstərişi ilə Heydər Əliyev fondu tərəfindən 40 mindən çox isti geyimlər, 400 mindən çox dərman preparatları və tibbi avadanlıqlar Türkiyəyə çatdırılıb. Yaxın dəqiqələrdə isə zərər çəkənlərə dəstək məqsədi ilə Azərbaycanın birinci xanımı Mehriban Əliyevanın göstərişi ilə Heydər Əliyev fondu tərəfindən qardaş ölkəyə humanitar yardım aparan daha bir təyyarə faciə bölgəsinə yola düşəcək və o özü ilə 36 ton yardım aparacaq. Onda deyək ki, yardım prosesində vətəndaşlarımız da xüsusi fəallıq göstərir. Türkiyənin Azərbaycandakı səfirliyi və Heydər Əliyev fondu tərəfindən təşkil edilən kampaniya iki ünvanda Heydər Əliyev adına idman konsert kompleksində və əl oyunları sarayında həyata keçirilir.
Türkiye'nin Kahramanmaraş ve etraf vilayetlerinde baş vermiş dağıtıcı zelzelede zarar çekmiş Azerbaycan vatandaşlarına yardım gösterilmektedir. Xarici İşler Nazirliğinden verilen məlumata göre, Xarici İşler Nazirliğinde Türkiye'deki seferliğimizde ve baş konsulluklarda yaradılmış operatif qərargah kaynar xət nömrələrinə daxil olan yüzlerle müraciəçi cevablandırır ve araştırır. Eyni zamanda vatandaşlarımızın təxliyəsi devam edir. Fevralın 7-sindən zelzeleden zarar çekmiş 12 vilayetten 5 avtobus vasitəsilə 205 nəfər Azərbaycan vətəndaşı və onların yaxın ailə üzvləri olan xarici ölkə vətəndaşları quru yolla Gürcüstan üzərindən Azərbaycana yola salınıb. Bugün isə Adana'dan 46 nəfər Azərbaycana yola düşüb. Və sonda Bakı və İrəvan bəzi məsələlər üzrə mövqelərini yaxınlaşdıra bilib. Bu barədə Ermənistanın Xarici İşlər Naziri Ararat Mirzayan deyib. O bir neçə gün əvvəl verdikləri təkliflərlə bağlı Azərbaycandan cavab aldıqlarını deyib. Stat, məzmunu açıqlamayacağım. Çünki söhbət detallardan gedir və siyasi baxımdan bu məqsədə uyğun deyil. Müzakirələrin yekunu olaraq biz Azərbaycan tərəfinə öz cavabımızı verəcəyik deyə Mirzayan vurğulayıb. Bu arada Avropa İttifaqının Cənubi Qafqaz və Gürcüstan böhranı üzrə xüsusi nümayəndəsi Toviklar, Başnazir İrakli Qarabaşvili ile görüşünün detallarını açıklayıp Toviklar, Tbilisi'de Azerbaycan ve Ermenistan Xarici İşler Nazirlerinin görüşünün keçirilmesinin vacib olduğunu deyib. Əziz dinləyicilər, xəbərləri təqdim etdik. Bu arada xatırladım ki, bizi hazırda canlı yayımda CBC FM Azərbaycanın Facebook və YouTube səhifələrindən də izləyə bilərsiniz. Studiyamızın bugünkü qonağı isə politolog Turab Rzayevdir. Xoş gəlmişsiniz Turab müəllim. Turab müəllim, təbii ki, mən əvvəldə də qeyd etdiyim gündəmimiz qardaş Türkiyədir və artıq 3 gündür ki, biz oradan sevincli xəbərlər də alırıq, amma kədərimiz daha böyükdür. Ümumiyyətlə, bu hadisə sizdə hansı təəssüratı yarattı? Çünki dünəndən itibarən elə bir neçə gündür ki, Azərbaycan xalqı Türkiyəyə yardım prosesinə qoşulub və demək olar ki, dünən gecə Bakı yatmadı. Bax, bu sizdə nə hissi doğurur? Çünki 44 günlük vətən müharibəsində də eyni hissləri yaşamışdıq və bugün həmin proses yenidən təkrarlanır. Mən istəyirəm sizin təəssüratlarınızı öyrənim. Bilirsiniz ki, öncə fürsətdən istifadə edib yenə Türkiyədəki bütün əhaliyə, oradakı türk qardaşlarımıza başsağlığı diləyirəm. Orada həddən artıq yəni vəfat edən şəxslər var, həlak olan şəxslər var, yaralı şəxslər var və bu sayı durmadan artacaq. Çünki dağıdılan və dağıdılması təsbit edilən 20 mindən çox bina var və bu sadəcə təsbit edilənlər daha bir çox zəlzələ mərkəzi gedib çıxala bilməyib. Bu deməkdir ki, nə qədər bunu demək üzücü olsa da orada potensial 10 minlərlə itkidən söhbət gedəcək böyük ehtimal. Digər tərəfdən bu Azərbaycanda baş verən hadisələr əlbəttə görür duyulası hadisələr idi. Bir neçə cəhətdən bunu dəyərləndirmək olar. Birincisi odur ki, Azərbaycan xalqı böhran vəziyyətlərdə bir araya gələ biləcəyini, bir yumruq kimi birləşə biləcəyini göstərdi. Bu aprel hadisələrində də belə olub, aprel döyüşlərində, bu Tovuz döyüşlərində də belə olub, 44 günü müharibədə də və indi də Azərbaycan xalqı göstərdik, biz bir araya gəlib, bir yumruq kimi lazım olsa heç bir müdaxilə olmadan təşkilatlana bilərik. Bəsən çox gözəl bir haldır və Azərbaycan xalqının belə deyək, siyasi olaraq oyaq olduğunu göstərir. İkinci məsələ odur ki, burada əsas məsələ yenə də Azərbaycan xalqının qardaş Türkiyə ilə, yəni Türkiyə əhalisi ilə olan səmimi bağlarının göstəricisi idi. Yəni dünyada çox ölkələrində fərqli zəlzələlər olur, daha böyük, daha kiçik fəlakətlər olur. Aydın məsələ ki, hər zəlzələdə biz bu qədər əhali aktivliyi, bu qədər ürəkdən qoşulma görmürük. Yəni Azərbaycanın az qala onlarla şəhərinə yayılıb bu. Zaqatalıdan, Qaxdan, Əli Bayramlıdan, Gəncədən, Sumqayıtdan, Şamaxıdan fərqli bölgələrdən bizə videolar gəlir. Fərqli bölgələrdən şəhər mərkəzinə demək olar ki, fərqli yüklər, fərqli geyimlər və s. göndərilir və sizə deyim ki, ilk öncə bilirsiniz, bu Baybəkdə doğtaşma belə yer təhsil olunmuşdu. Həmin yer çatmadığına görə məcbur oldular. Artıq dediyiniz kimi Əli Oyunları Sarayı idman kompleksi açıldı və artıq oralar da dolub. Təsəvvür edin ki, hətta bu təşkilatçı qismində çıxış edən Türkiyə səfirliyi və bəzi iş adamları, hansı ki yük maşınlarını təhsil edəcəklər, onlar belə bu əşyaları yükləməyə çatdırmırlar. Yəni dünən sadəcə 13 tır çıxıb, bugün yenə 10 tır hazır idi artıq. Yəni 20-dən çox tır artıq hazır idi və bundan başqa Azərbaycan dövlətinin birbaşa yardım edir
elədiyi təyyarələrlə, indi bayaq sadəcə təyyar sayması bir yardımlar var. Və bu dayanmadan bu proses davam edir. Yəni artıq hələ qayonlardan gəlir. Artıq hər iki əl oynansa deyir sarayda dolub. Yəni məhz buna görə artıq Türkiyə səfirliyindən də xahiş edirlər ki, mümkün qədər ikinci əl əşyalar gəlməsin. Çünki yer tutur və birinci əl əşyaları belə göndərməyə çatmır. Daha maraqlı bir məqam onunsa ondan ibarətdir ki, burada Azərbaycan xalqı təkcə belə deyək, göndərdiyi əşyalarla deyil, eyni zamanda fiziki olaraq iştirak elədi. Dünən bütün gecə orada gənc Azərbaycan vətəndaşları, qızlar olanda könüllü şəkildə gedib o malların çeşidlənməsi, yüklənməsi, qablaşdırılması və s. bu prosesdə iştirak edib gecə səhərə qədər. Və bu əslində tarixin təkrarıdır. Yəni biz 100 il əvvəl bu hadisələr yaşamışıq. 100 il əvvəl Bakıdakı erməni vəhşətinə Türk İslam ordusu gəlib, gənc türklər gəlib qarşısını almışlar. Eyni şəkildə həmin 1918-ci il Bakının azad edilməsindən daha əvvəl 1914-15-ci illərdə Birinci Dünya Müharibəsində Çanaqqalı Savaşı dövründə Azərbaycanda bu çox da bilinməyən bir faktdır. Onlarla kömək komitələri yaradılmışdı. Yəni bütün Azərbaycanlılar Azərbaycan türklərinin yaşadığı ərazilər bura Axska da aiddir, Qars da aiddir, Borçalı da aiddir, Gəncə, Bakı, Şamaxı, Quba, Qarabağ, Naxçıvan bütün Azərbaycanlıların yaşadığı bölgələrdə kömək komitələri təşkil olmuşdu və xanımlar hətta öz qızıl əşyalarına qədər Məhmədçiyə Çanaqqala döyüşünə yardıma göndərdi. İnsanlar öz şəxsi əşyalarını yeyin və s. göndərdilər. Bilirsiniz, 100 il sonra həm 44 günlük müharibədə Türkiyənin Azərbaycanın yanında yer alması, həm bu zəlzələdə, daha bundan əvvəl bilirsiniz, meşin yanğınlarında deyini hadisələr oldu. Azərbaycan həm fövqəladə halların işçiləri getdilər, o bu çıxış edir. Həm Azərbaycan xalqı birbaşa yardımlarda öz köməyini əsirgəməkdir. Bu, bunu göstərir ki, bizim bu sağlamdır. Yəni, necə ki, 100 il əvvəl bu qardaşlıq, bu birgəlik bir yerdə idi. İndi də Azərbaycan xalqı, Azərbaycan cəmiyyəti Türkiyənin cəmiyyətini özündən ayrı bilmir. Yəni, biz faktiki olaraq bu zəlzələni, bu faciəni özümüzünkü kimi qəbul edirik və özümüzdə baş verərsə, necə davranırıqsa, hal-hazırda Türkiyəyə qarşı da eyni şəkildə davranırıq. Və bu onu göstərir ki, yaddaş həmişə oyaqdır və bu bizə keçmişdə olan hansısa hadisələri və mötəbər hadisələri xatırladır. Siz bir qədər əvvəl xalqımızın artıq neçə gündür ki, fəallığından danışdınız. Və əslində sözün əsl mənasında qürur doğuracaq bir tarixi yaşayırıq. Bir gözümüz gülür, bir gözümüz ağlayır və bugün Cənab Prezident Türkiyə səfirliyini ziyarət edərkən də bu məqama diqqət çəkdi, insanlarımızın fədakarlığını qeyd etdi. Mən istəyirdim, rejissorumuz həmin hissəni efirə versin, sonra söhbətimizi davam elətdirərik. Bilirsiniz ki, Azərbaycan xalqı yəni könüllü olaraq qardaşlara, öz doğma qardaşlarına dəstək olmaq üçün kimin əlində nə var, onu gətirir. Yəni, kim yorğan gətirir, kim döşək gətirir, kim gödəkçə gətirir. Kimin imkanı nəyə çatırsa, onu da əsirgəmir və bir daha bütün dünyaya biz nümayiş etdiririk ki, təkcə dövlətlər arası səviyyədə deyil, dövlət başçıları səviyyəsində deyil, insanlar səviyyəsində də əsl qardaşlıq əlaqələri mövcuddur və bu da təbiidir. Bizim ictimai təşkilatlarımız öz dəstəyini göstərirlər. Heydər Əliyev fondu artıq böyük təşəbbüsə start verdi və fondun bütün imkanları, bütün fond nəzdində çalışan insanlar artıq bu yardım kampaniyasına qoşulmuşlar. Turab bəy, fikir verdinizsə, dövlət başçısı xüsusilə bir məqamı vurğuladı ki, bu təkcə dövlətlər arasında olan məsələ deyil, bu həm də xalqlar arasında olan məsələdir və düşünürəm ki, bunun özü də bir nonsens yaradır və inanmıram ki, dünyada belə bir nümuniyə biz rast gələ bilək.
Bəli, əlbəttə ki, Azərbaycan Respublikasının biz həm dövlət olaraq, həm dövlətçilik tariximizdə, həm də əhalinin birbaşa özü ilə bağlı belə bir tarixi fakt mövcuddur ki, biz Türkiyə ilə çox işçəyik. Faktik olaraq Azərbaycan cəmiyyəti Türkiyənin bütün ağır acısını öz üzərində hiss edir. Eyni şəkildə Türkiyə cəmiyyəti Azərbaycan bütün ağır acısını hiss edir. Və bu məsələdə Azərbaycanın dövlət tarixində də bayaq dediyimiz kimi uyğun misallar var. Məsələn, Bakının Türk ordusu tərəfindən işğaldan azad edilməsi, eyni şəkildə Türkiyə Cumhuriyyəti yaranan zaman Nəriman Nərimanovun tapşırığı ilə Azərbaycanın demək olar ki bütün resursları, istər neft qazı resursları, mazut olsun, qızıl olsun, Türkiyə Cumhuriyyətinin yeni yarandığı dövrdə demək olar ki Türkiyə dəstək verilməsində istifadə olunub. Azərbaycan faktiki olaraq ikinci dəfə Türkiyəyə belə kütləvi bir dəstək vermiş olur. Burada təkcə əhali deyil, dövlət də aktiv şəkildə iştirak edir. Yəni hadisə baş verən kimi göstəriş verildi ki, Fövqəldə Hallar Nazirliyinin xilas ediciləri, kinokologları və digər deyək ki, axtarış qrupu və s. birbaşa oraya göndərildi və bu ilk dəfə deyil. Xatırlayırsınız, Vanda olan zəlzələ zamanında Türkiyə prezidenti həmin dövrdə Abdullah Gülə sual vermişlər ki, bəs həmin dövrdə kiçik bir zəlzələ oldu deyə Türkiyə xarici köməklərə sərhədlər bağlamışdı, qəbul etmədi, yəni istəmədi xaricidən kömək və həmin ərəfədə sual verdilər ki, bəs necə oldu ki, Azərbaycan siz xarici köməklər qəbul etmədiyiniz halda Azərbaycan təyyarəsi Vana indi. O dedi ki, Azərbaycan tərəfi bizə sadəcə artıq təyyarənin eniş anında soruşdu ki, biz hara inək, yəni Azərbaycan bizə heç kömək göndərir soruşmamışdı və bu Azərbaycan dövləti ilə də Türkiyə hökuməti, Türkiyə dövləti arasındakı münasibətlərin vəziyyətdir. Elə indiki halda Azərbaycan prezidentinin birbaşa Türkiyə səfirliyini ziyarət eləməsi, oraya gedib xatirə dəftərini, orada faciədə həlak olan, yaralanan insanlarla bağlı, zərər çəkmiş insanlarla bağlı öz fikirlərini yazması, bu özü də Azərbaycan dövlətinin bu məsələyə birbaşa göstərdiyi diqqətin belə deyək inikasıdır. Eyni zamanda Azərbaycanın bir çox fondları, məsələn Heydər Əliyev fondu, mən bayaq rast gəldim, Nərgiz fondu, fərqli deyək ki, vətəndaş qrupları və s. Kömək komitələri və s. bunlar da formalaşdırıldı və bunlar da ayrı-ayrılıqda həm dövlət olaraq, həm Azərbaycan belə deyək ki, qeyri-hökumət təşkilatları olaraq, həm fondlar olaraq, həm də ki, sıravi vətəndaşlar olaraq və Azərbaycanda olan biznes nümayəndələri olaraq, çünki bir çox şirkətlərdə də bu cür yardım həyata keçirilir. Bütün cəmiyyətimizlə, dövlətimizlə, qeyri-hökumət təşkilatlarımızla birlikdə biz Türkiyənin yanındayıq indiki halda. Əslində mən düşünürəm ki, bu heç də səbəbsiz deyil. Yəni bu fəallığın, bu vətəndaş cəmiyyətindəki fəallığın, xalqın fəallığının təbii ki, tarixi kökləri var, amma bunun əsas səbəblərindən biri də bizim 44 günlük vətən müharibəsində Türkiyənin oynadığı roldur. Çünki Türkiyə bu müharibədə bizə təkcə mənəvi dəstək olmadı. O öz siyasi gedişləri ilə bizə olan təhlükələrin qarşısını aldı və ən çox bunu bizdə bizim qədər daha çox istəyən həm də türk xalqı idi və bugün Azərbaycan öz vəfa borcunu sanki bir qaytarır. Mən düşünürəm ki, 44 günlük vətən müharibəsində Türkiyənin Azərbaycan xalqının qəlbində özünə ucatdığı abidənin bəhrəsini biz bugün müxtəlif yerlərdə insanlarımızın bax bu cür yardım kampaniyalarındakı fəallığı ilə müşahidə edirik. Cənab Prezident bugün Türkiyə səfirliyində daha bir məqama da toxunub və mən elə dərhal rejissorumuzdan xahiş edirəm o hissəni də efirə versin, sonra mənim sizə yenə sualım olacaq. Əminəm ki, Türkiyə bu acı sınaqdan da şərəfli çıxacaq, bunu daşacaq. Ancaq bu inanılmaz dərəcədə böyük faciədir. Hər bir qurtarılan can elə bil ki, bizə dünyanı bağışlayır və yenə də deyirəm, xilas edicilər həm Türkiyədən, həm Azərbaycandan, həm digər ölkələrdən gələnlər, onlar çox böyük iş görürlər. Əlbəttə ki, əsas burada yük və mənəvi yük Türkiyə hökuməti üzərinə düşür. Mənim qardaşım, hörmətli prezident dərhal bütün göstərişləri verdi, bütün nazirləri fəlakət zonalarına göndərmişdir və tam əminəm ki, güclü və qüdrətli Türkiyə dövləti bu çətinliyi daşacaq.
ve tezlikle kurtarma, arama işlerin aparılmasında özellerini devam ettirecek. Ve ondan sonra tabii ki berpa işlerine de biz koşulmaya hazırız. Türkiye-Azerbaycan artık bir yumruktur, bir ürektir, bir candır. Biz böyle görürük. Türkiye-Azerbaycan vatandaşları da böyle görür. Ve bu ağır günlerde Türkiye'nin yanında olmak bizim için büyük şereftir. Cənab Prezident bu missiyanı şərəf adlandırdı, lakin həm də onu vurğuladı ki, biz bərpa işlərində iştirak etməyə, bu işlərə qoşulmağa hazırıq. Bax, bununla bağlı nə deyə bilərsiniz? Bu, əslində, Türkiyənin qarşısında bir növbəti bir missiyanı və hədəfi müəyyənləşdirir. Çünki bir müddət sonra çox güman ki, həmin dağılan yerlərində bütün o dağıntılar yığışdırılacaq və yeni quruculuq işlərinə start veriləcək və Azərbaycan belki de dünyada indi yegane dövlət ki, öz, o həmin quruculuq işlərində iştirak edəcəyinin anonsunu verdi. Bax, bununla bağlı nə deyə bilərsiniz? Biz əlbəttə ki, bu çox uğurlu bir təklif idi. Əlbəttə ki, Azərbaycan maksimum şəkildə çalışacaq ki, həmin ərazilərin təmizlənməsində, inşasında, yenidən qurulmasında, eyni zamanda zəlzəli nəticələrin aradan qaldırmasında maksimum iştirak eləsin. Bu əlbəttə ki, bir Türkiyə üçün çox böyük bir acı oldu. Həm iqtisadi cəhətdən, hələ bu dəyərləndirmələr aparılmayıb, amma böyük ehtimal bunun effekti 10 milyardlarla dollar keçəcək. Çox böyük bir iqtisadi zərər Türkiyə üçün, eyni zamanda çox böyük insan resursuna etkisi turizm potensialına böyük bir zərbədir. Yəni, cəmi bir neçə gün öncə bilirsiniz ki, Türkiyənin turizm sənayesini hədəfə alıb, bir neçə ölkə qəs şəkildə terror xəbərdarlığı yayaraq öz konsullarını bağlamışlar, baş konsullarını İstanbulda. Və indi Türkiyənin, bilirsiniz, 10 vilayətin içərisində Adana, Antalya, Maraş, Urfa kimi şəhərlər var, hansı ki turizmdə çox əhəmiyyətli paya malikdirlər. Və indi bu şəhərlərdə bu zəlzələnin baş verməsi və s. istər-istəməz ən böyük turizm potensialına çox böyük zərbə olacaq və Türkiyə iqtisadi cəhətdən böyük problemlər yaradacaq. Əlbəttə ki, bu Türkiyənin düşmənlərinə, eyni zamanda Azərbaycan düşmənlərinə çox böyük bir şərait yaratmış kimi də görünə bilər. Hətta biz bununla bağlı artıq bəzi Telegram kanallarında və ya deyək ki, siyasi qruplarda açıq müzakirə görürük. Məsələn, Ermənistanda açıq şəkildə iddia edirlər ki, bəs bu fürsətdən istifadə edib Azərbaycana hansısa şəkildə hərbi zərbə vurmaq lazımdır. Eyni zamanda biz indi bilmirəm bu nə dərəcədə sübut olunacaq. Bəzi qaynaqların verdiyi məlumata görə hətta bir sıra İran əsgərləri, döyüşçüləri erməni formalarında Azərbaycan postlarına hücum etməyə hazırlaşır kimi informasiyalar da var. Əlbəttə ki, biz bu informasiyaların indi nə qədər dərəcədə doğru olduğunu təsdiq etmək imkanımız yoxdur. İstənilən halda bunu deməyə əsas verir ki, Azərbaycanla Türkiyə bağının, Azərbaycan-Türkiyənin bir-birə ehtiyacının ən əsas göstəricisi eləməz bu faktdır ki, Türkiyənin ani bir zəifləmə anında bütün Azərbaycan düşmənləri dənki sadəcə Türkiyə düşmənləri, bütün Azərbaycan düşmənləri bunu özləri üçün fürsət bilirlər və bu fürsətdən istifadə eləməyə çalışırlar. Ona görə də Azərbaycan üçün güclü Türkiyə, inkişaf edən Türkiyə, Türkiyə üçün isə güclü Azərbaycan bir faktordur. Mən Azərbaycanla Türkiyə arasında münasibətlər çox vaxt Amerika Birləşmiş Ştatları və Böyük Britaniya arasındakı münasibətlərə və ya Səudi Ərəbistanı ilə Birləşmiş Ərəb Əmirlikləri arasındakı münasibətlərə bənzədirəm. Burada bizim əhali sayımız, ərazimiz, bəlkə də iqtisadi gücümüz bir olmaya bilər, ancaq burada bizim bir-birimizə qatacağımız çox böyük ideyalar, çox böyük birgə görə biləcəyim işlər var və mənəvi dəyərlər var. Bəli, bəli. Mən Cənub-Qərbi Qafqazın, ümumiyyətlə Yaxın Şərqin gələcəyini Türkiyə-Azərbaycan tandemi olmadan təsəvvür edə bilmirəm. Əlbəttə ki, bu tandemin formalaşmasında, onun möhkəmlənməsində həm Türkiyə prezidenti Cənab Rəcəb Tayyip Ərdoğan, həm Azərbaycan prezidenti Cənab İlham Əliyevin çox böyük rolu olub. Yəni bu əhali arasında, cəmiyyətdə bir-birinə isti münasibət, sevgi, məhəbbət Türkiyə ilə daim olub. Ancaq bunun dövlətlər səviyyəsində, yani dövlətlər nisbətində gəlib bir xal, iki dövlət platformasına çıxması, hələ bundan əlavə olaraq Orta Asiyaya doğru yayılması məhz son dönəmlər məhsuldur. Yəni bu zəlzələ əslində bizim birliyimizi, qardaşlarımızı bir daha ortaya qoydu. Təkcə Azərbaycan və Türkiyə deyil, eyni zamanda Türkmənistan, Özbəkistan, Qazaxıstan və Qırğızstan da Türkiyə xilas edicilə göndərib. Sadəcə Qırğızstan hadisənin ilk anda 68 xilas edici göndərdi və bu soyuq qış aylarında Özbəkistan əhalisi
ölkəsi qaz qıtlığına ədiyyət çəkən bir dövrdə Türkmenistan ora satacağı maye qazını ilk partiyasını pulsuz göndərdi. Bütün bunlar Azərbaycanla Türkiyənin 44 günü müharibədə ortaya qoyduğu sinerji, qardaşlıq nümunəsindən sonra ortaya çıxıb. Həmin digər ölkələr gördülər ki, məhz biz özümüz özümüzə yetərik, biz özümüz özümüzlə bir araya gəlsək, bu bölgənin taleyini özümüz həll edə bilərik və bizim heç bir kənar xarici gücə ehtiyacımız yoxdur. Bir qədər əvvəl siz Ermənistandan bağlı danışdınız. Ermənistan, deməli, Telegramdakı Ermənistan hashtaglərində mövcud olan iddialarla bağlı fikir söylədiniz. Elə yeri gəlmişkən mən sizdən soruşmaq istəyirəm ki, bugün Ermənistanın Xarici İşlər Naziri Ararat Mirzayan Bakı və İrəvanın bəzi məsələlərdə müəyyən mövqelərinin yaxınlaşdığına dair bir bəyanat verdi. Sizcə bu nə deməkdir? O, bəzi mövqelərin yaxınlaşdığını deyəndə nəyi nəzərdə tutur? Təbii ki, o detal açıqlamayıb da, amma biz yəqin ki, sizin buna dair nəsə hansısa proqnozunuz var. Bilirsiniz, burada tamamilə aydın bir məsələ var ki, Ermənistan hakimiyyəti, Paşinyan hakimiyyəti konkret olaraq sülh istəyir. Və bu sülh onlar üçün hava su kimi lazımdır. Nəyə görə? Çünki Paşinyan əslində bir qərb layihəsidir, qərbin liberal eltasının layihəsidir. O hakimiyyətə gələrkən o məxməri inqilabla gəlib, onun qarşısına konkret olaraq bir tapşırıq qoyulub. Bu tapşırıq nədir? Ermənistanı və mümkünsə Cənubi Qafqazı Rusiyadan uzaqlaşdırmaq və qərbə Avropaya inteqrasiya etdirmək. Və bunun üçün bölgədə sülh olmazsa olmazdır. Çünki sülh olmadığı müddətcə müharibədən bütün xarici tərəflər istifadə edib, hər iki tərəfə qarşı daimi olaraq təzyiq aləti yaradırlar. Hər iki tərəfi nəzarətdə saxlamağa çalışırlar. Buna görə də Paşinyan hakimiyyəti Azərbaycanın əslində sülh təkliflərinin böyük ölçüdə, belə deyə 90% demək olar ki, üst-üstə düşür. Düzdür, orada kiçik fərqlər var, tərəflərin fərqli interpretasiyası var, ancaq həmin deyək, hissələri gələcəyə buraxmaq və necəsə kompromisə gedib həll etmək olar. Sadəcə Ermənistan hakimiyyəti burada bir neçə rəqibi var. Bunlar nədir? İlk öncə də Rusiyada. Rusiya istəmir ki, Ermənistan açıq şəkildə konkret Paşinyan qərbin ona qarşısına qoydu. Planla Azərbaycanla bir sülh müqaviləsi imzalasın. Çünki bu halda Rusiya öz bölgədəki təzyiq qırsaqlarını itirəcək və belə deyək, öz ordusunu bölgədən çıxarmalı olacaq. Eyni zamanda keçmiş Qarabağ klanı dediyimiz bu cinayətkarlardan, canilərdən ibarət olan, birisi bunların əsas göstərdiyi qəhrəmanlıq Xocalıda, Ağdabanda, digər ərazilərdə günahsız dinc əhaliyə qarşı öyrətilə soyqırımdır və ona görə də hər əsə özünə bir general rütbəsi taxıb bu cinayətkarlar. Sarkisyan da, Köçəryan da və bunların dəstəsi də belə deyək, Köçəryan rəhbərliyi edir, Balayan da və s. Və bunlar fürsət gözləyirlər ki, yenidən revanş götürsünlər hakimiyyətə alasında və uyğun bir məqamda Paşinyanın hər hansı bir sülh addımını tamamilə xəyanət kimi dəyərləndirirlər və demək olar ki, Qarabağ müharibəsinin 44 günü müharibədə Ermənistanın güzəştə getməyib, bizi müharibəyə məcbur etməsində də bu dəstə dayanır əsasən günahkar kimi və yenə də Ermənistanda hər dəfə sülhə qarşı açıq şəkildə çıxış edirlər və üçüncü qüvvədə diasporadır. Diasporanın bəzisi qərbin təzyiqlərinə görə və qərb tərəfindən qulaq vurması aldığına görə məcburi Paşinyan sülh planı təsdiqləyir. Amma bir çoxu düşünür ki, Azərbaycan nifrəti, türk nifrəti diasporanın var olmasının əsas, belə deyək, təkan verici qüvvəsidir. Onlar düşünürlər ki, bəs bu Azərbaycanla, Türkiyə ilə münasibətlər həll olunsa, problemlər qalmasa, onda bu diaspora təşkilatları nə üçün lazım olacaq, nəyə görə fəaliyyət göstərəcəklər? Yəni, faktik olaraq o qurumlarının özünün varlığı üçün bu problemin qalması lazımdır. Məhz bu üç hədəfi aşa bilsə, demək olar ki, məsələn, biz ən azından belə deyək, mübahisəsiz məsələlər var. Məsələn, Ermənistan Azərbaycan sərhədinin delimitasiyası, demarkasiyası. Yəni, bunun üçün heç bir mübahisə yoxdur. Biz Laçın, Qubadlı, Zəngilan, deyək ki, Kəlbəcər rayonlarının Ermənistan sərhədində öz torpaqlarımızı delimitasiya, demarkasiya edə bilərik və rahat şəkildə bilinər ki, deyək ki, hansı ərazi kimə məxsusdur. Və ondan sonra sərhəd münaqişələri də olmaz, çünki artıq ortada konkret sərhəd olacaq. Deyək ki, Zəngəzur dəhlizi ilə bağlı, məsələn, ilk Brüssel görüşündə Paşinyan söz vermişdi ki, o Zəngəzur dəhlizinin dəmir yolu ayağının açılmasına etiraz eləmir, bunu sürətləndirəcək. Yəni orada bizə lazım olan bu dəmir yolu ayağının paralel bir dənə də sürətli avtomobilin olmasıdır. Və bununla Azərbaycan həm birbaşa Naxçıvana, Naxçıvandan Türkiyəyə birbaşa gəldi edəcək. Yəni bu məsələləri biz həll edə bilərik. Məsələn, eyni zamanda Paşinyan hakimiyyəti hal-hazırda Türkiyə ilə məsələn, quru yüklərin daşınması məsələsini, sərhədlərin açılması məsələsini müzakirə edirik. Hətta çox qəribədir ki, yenə ittihamlara məruz qalsa da Paşinyan zəlzələ ilə bağlıdır. Türkiyə bir baş sağlığı verdi və Ermənistanın yardım göstərə biləcəyini təklif etdi. Ancaq burada əlbəttə ki, mübahisəli məqamlar da var. Məsələn, sırf Qarabağın status məsələsi hələ də tərəflər arasında belə deyək,
tam həll olmamış məsələ qalır. Azərbaycan tərəfi heç bir siyasi inzibati statusu vermək istəmir. Qarşı tərəf isə Azərbaycanın süverenliyini artıq qəbul ediblər. Bu bizim üçün müsbət bir addımdır. Yəni heç bir halda artıq bu ərazi Azərbaycanın süverenliyində olub-olmayacağı müzakirə mövzusu deyil. Amerika Birləşmiş Ştatları, Avropa İttifaqı, hətta Paşinyan belə Azərbaycanın həmin ərazidəki süverenliyini qəbul edir. Ancaq o həmin orada qalan separatçı rejim qalıqlarına hansısa Azərbaycan süverenliyinin daxilində bir muxtariyyət verilə bilərmi? Qərb və müəyyən qədər Ermənistan hakimiyyəti bu prosesin üzərində bir təzyiq yaratmağa çalışır. Azərbaycan tərəfi isə konkret olaraq belə deyək, heç bir halda orada bir siyasi statusun olmasını istəmir. Çox sağ olun və mən dinləyicilərimizin və əlbəttə ki, bizi sosial platformalarda izləyən tamaşaçılarımızın diqqətinə çatdırmaq istəyirəm ki, hal-hazırda studiyamızın qonağı politoloq Turab Rzayevdir və biz qalan vaxtımızı Qoşulma Məhəllə Hərəkatının təmas qrupunun bir neçə gündən sonra Bakıda keçiriləcək zirvə görüşü ilə bağlı davam etdirmək istəyirik. Bildiyiniz kimi Qoşulmama Hərəkatı çərçivəsində BMT Təhlükəsizlik Şurasında islahatlarla bağlı aparılacaq bu samitdə müzakirələr aparılacaq. Azərbaycan Hərəkatın sədri olan dövlətin BMT Təhlükəsizlik Şurasında rotasiya qaydasında daimi üzv olması barədə təşəbbüslə çıxış edəcəyi gözlənilir. Turab müəllim, necə düşünürsünüz? Ümumiyyətlə, Azərbaycan artıq bir müddətdir Qoşulmama Hərəkatına sədrliyi edir. Sanki Azərbaycanın bu təşkilata sədrliyindən sonra Qoşulmama Hərəkatı bir qlobal oyunçuya çevrildi və biz onun haqqında daha çox eşitməyə başladıq, onun qlobal siyasətə təsir imkanları artdı. Sizin bu barədə təsəvvürləriniz və təəssüratlarınız nədən ibarətdir? Birisi, Qoşulmama Hərəkatı Azərbaycanın xarici siyasətdə qazandığı iki ən böyük uğurdan biridir. Digəri bu qətnamələrlə bağlıdır, Qarabağda qətnamələr və eyni zamanda Qoşulmama Hərəkatı ilə münasibətlər. Bu iki məsələ Azərbaycanın vətən müharibəsində, 44 günlük 2-ci Qarabağ müharibəsində, belə deyək, qələbəsinə kölgə salmaq istəyən beynəlxalq güclərin planlarını pozan əsas iki arqument oldu. Və bu məsələdə Azərbaycan kifayət qədər uzun müddətli bir yol izləyib. Məsələn, həmin dövrdə mən xatırlayıram bununla bağlı cəmiyyətdə də kifayət qədər təpkilər vardı. Bəs bu Qoşulma Hərəkatı ölkələri nəyə lazımdır? Bu üçüncü dünyanın ölkələri bunlar zəif ölkələrdir və s. bununla bağlı. Ancaq Qarabağ müharibəsi göstərdi ki, məhz həmin üçüncü dünya ölkələrinin səsi sayəsində biz iki dəfə Azərbaycana qarşı, Azərbaycan əleyhinə bir qətnamə qəbul olunmasını qarşısını aldıq. Hətta bir dəfəsində biz azlıqla, belə deyək, səssiz çoxluqla 8 üzv lehinə səs vermişdi və orada xüsusi etiraz qaydasında digər üzvlər azlıqda qalsa belə etiraz etməsəydilər, o Azərbaycan əleyhinə qətnamə qəbul olunacaqdı. Sırf 7 ölkənin, bunların içərisində Asiyada, Afrikada, Latin Amerikasında olan məzlum ölkələr var. Bu ölkələrin Azərbaycan əleyhinə verdiyi, qaldırdığı məsələlər məcbur etdi ki, qətnamə layihəsinin müəllifləri onu geri çəksinlər. Əlbəttə ki, bu açıq-aşkar Azərbaycanın 44 günlük müharibə dövründə diplomatik uğuru idi. Azərbaycan Qoşulma Hərəkatı üzvləri ölkələri ilə münasibətlər tamamilə çoxşaxəlidir. Biz də bu hərəkatın ən aktiv üzvlərindən biri, bütün ölkələrlə çox gözəl münasibətlər qurmağa çalışırıq. Bir çoxu ilə hətta bunu səfirlik səviyyəsində və ya qarşılıq iqtisadi siyasi müttəfiqlik səviyyəsində qaldıra bilmişik. Eyni zamanda Azərbaycanın təşkilata sədrliyi dövründə demək olar ki, Qoşulma Hərəkatı bir sıra uğurlar ilə yada qaldı. Məhz buna görə əslində biz bir il bundan əvvəl təhvil verməli idi o sədrliyi və Qoşulma Hərəkatının üzvlərinin xahişi ilə biz yenidən bir daha bir il Azərbaycanın orada sədrliyi uzadıldı. İndi isə biz artıq Qoşulma Hərəkatından belə deyək, BMT-də daha çox paralel deyil, amma təzyiq mexanizmi kimi istifadə etməyə çalışıq. Belə ki, bilirsiniz ki, BMT Təhlükəsizlik Şurası bu 2-ci dünya müharibəsinin nəticələrinə yönəlmiş bir məsələdir. Sırf 2-ci dünya müharibəsindən sonra dünyayı qalib gələn qüvvələr öz aralarında sanki bir razılaşıb bölüblər. Belə bir orada 5 ölkənin belə bir sistemi mövcud. Ancaq artıq 3-cü dünya ölkələri deyilən və yaxud Qoşulma Hərəkatı üzvləri deyilən ölkələr var ki, onlar həm əhali sayına görə, həm iqtisadiyyatına görə, həm dünya təsir imkanlarına görə artıq o 5 ölkənin bir çoxunun daha əhəmiyyətlidir. Məsələn, Braziliya kimi, Argentina kimi, Türkiyə kimi, İndoneziya kimi, Yaponiya kimi, Hindistan kimi, hətta Almanya kimi, yəni çox böyük iqtisadiyyatı olan çox böyük güclər var, bu güclər qərar mexanizmdən kənarda qalıblar. Bu Türkiyə prezidenti Canan Bərdoğan məşhur ifadəsi var ki, dünya 5-dən böyükdür. Həqiqətən də biz də bu istiqamətdə çalışırıq. Biz istiqamətdə çalışırıq ki, heç olmaya
Deyək ki, BMT-də o 5 daimi üzvün yanına 1 dənə də, 2 dənə də və neçə dənəsə o qoşulma hərəkətində bir kvota ayrılsın və rotasiya qaydasında deyək ki, biz orada fərqli ölkələr, 3-cü dünya ölkələri də öz mövqeyini deyə bilsinlər. Yəni bugün bu Azərbaycan ola bilər, sabah Braziliya ola bilər, Meksika ola bilər, Türkiyə ola bilər, Argentina ola bilər. Yəni fərqli ölkələr deyək ki, onda iştirak edə bilərlər. Ancaq hələlik belə görünür ki, o həmin 5 ölkə bu yeniliyə hazır deyil və hətta nəinki digər dünyanın ilə öz aralarında belə bir problemi həll edə bilmirlər. Yəni bu ölkələr oturub deyək ki, Amerika Birləşmiş Ştatları, Fransa, Rusiya, Böyük Britaniya və Çin oturub öz aralarında Ukraynada bir masaya bir müzakirə edə bilmirlər. Əslində orada bir-birləri ilə müharibə aparırlar. Bəli, de facto orada bir çüzünyo müharibəsi gedir və özləri bir-bir ilə masada oturub sülh yarada bilən bu ölkələr, siz təsəvvür edin ki, bir-bir ilə müharibə, açıq müharibədə iştirak edən ölkələr 30 il ərzində göy Azərbaycanın Qarabağ məsələsini həll edirlər və ATD Minsk qrupunda oturub göy ki, sülh yaradırdılar. Halbuki öz aralarında sülh yarada bilmirlər. Gülməli vəziyyəti ki, onlar dünya siyasi təhlükəsizliyinə cavabdeh ölkələrdir və faktiki olaraq öz aralarında müharibə aparırlar. Bu həm siyasi, iqtisadi, həm də hərbi müharibədən gedir. Bax, Prezident İlham Əliyev hələ ötən ayın əvvəlində Azərbaycan telekanallarına müsahibəsində bu məsələyə toxundu və dedi ki, BMT formatı, xüsusilə Təhlükəsizlik Şurasının formatı dəyişilməlidir. Siz necə düşünürsünüz? BMT formatında nəyin dəyişməsi dünya təhlükəsizliyinə töhfə verə bilər? Biz Təhlükəsizlik Şurasının quruluşu belədir ki, orada 15 üzv var, ancaq oradakı 5 üzv, 5 daimi üzv demək olar ki, dünyanın bütün qərarlarına veto qoymaq hüququna malikdir. Məsələn, Rusiya ilə bağlı məsələlərdə həmişə Amerika Birləşmiş Ştatları veto qoyur və yaxud deyək ki, Rusiyanın marağında olan məsələlərlə bağlı da həmişə ABŞ veto qoyur. Yəni, ölkələr bir-birinə qarşı daimi olaraq bundan istifadə edirlər. Deyək ki, Çində hər hansı bir hadisə baş verəndə, deyək, Uyğurlarla bağlı Çin veto qoyur. Ancaq digər ölkələr bu müdaxiləyə açıqdır. Yəni sanki dünyada bir ədalətsiz, bəli, ədalətsiz bir nizam var və bu ədalətsiz nizam uzun müddət davam edə bilməz. Dünya daha adil bir sistemə ehtiyacı var. Və bunun üçün lazımdır ki, ən azından bu format genişləndirsin. Deyək ki, dünyada 5 ölkə yox, dünyanın taleyindən 10 ölkə, 15 ölkə deyək ki, sorumlu olsun. Bu məsuliyyəti öz üzərinə götürsün. Nəyə görə deyək ki, burada Fransa olmalıdır, amma Fransadan dəfələrlə ərazisi böyük olan, əhalisi böyük olan, dünya üçün əhəmiyyət böyük olan deyək ki, Braziliya olmamalıdır. Niyə Almaniya olmamalıdır? Niyə Yaponiya olmamalıdır? Niyə Hindistan, İndoneziya olmamalıdır? Bəs bütün yaxın şərqin, Balkanların, Qafqazların, deyək ki, Qara dənizi və Aralıq dənizinin, Orta Asiyanın əsas kilid ölkəsi Türkiyədir. Türkiyəsi demək olar ki, bu ərazidə nə Amerika Birləşmiş Ştatları, nə Böyük Britaniya, heç bir Avropa ölkəsi demək olar ki, sərbəst şəkildə fəaliyyət göstərə bilmir. Hətta Foreign Policy Affairs-in bu yaxınlarda 120 səhifəli bir hesabatı yayıldı. Və orada açıq şəkildə özləri qeyd ediblər. Həm Türkiyə əleyhinə addım atmağa, Türkiyəni sıxışdırmağa çalışırlar, həm də açıq şəkildə bildirirlər ki, Türkiyə olmadan biz regionda öz maraqlarımızı həyata keçirə bilmərik. Baxın, bu yeni deyil, bu həmişə olub. Eyni şəkildə Böyük Britaniyada Margaret Thatcher hakimiyyətə gələndə onun qarşısına qoymuş məxfi şifli sənəd var, yenə də ortadadır. Orada açıq şəkildə ki, Türkiyənin hansı şəkildə bizdən uzaqlaşması bizim bir yaxın şərqə bütün təsir imkanlarımızı sıfır endirir. Bəs belə olan halda niyə məsələn Türkiyə orada yoxdur? Niyə Suriyada bir qərar alınarkən Türkiyənin mövqeyi soruşulmur, amma Amerika Birləşmiş Ştatları və ya deyək ki, Fransanın burada mövqeyi əsasdır? Eyni şəkildə niyə Azərbaycana aid bir məsələdə, məsələn, biz Türkmənistanla bir mübahisəli yatağımız var, daha sonra onun dosyasını həll elədik və İranla bir sərhəd məsələmiz olanda dənizdə və ya quruda və yaxud Ermənistanla bir problemimiz olanda buna bəs bölgədəki ölkələr deyil, deyək ki, okeanın o diğer tərində onun ölkələr gəlib qarşımalıdırlar. Bax, siz çox doğru bir məsələyə toxundunuz. Burada ayrı seçkilik məsələlərini qabartdınız. Əslində, biz görürük ki, dünyada düzdür, xristiyan dininə məhsus insanların sayı 2 milyarda keçib, amma onların təhlükəsi artıq 4 dövlətlə təmsil olunurlar. Çox maraqlıdır ki, artıq sayları 2 milyarda yaxınlaşan müsəlmanların niyə burada təmsil olunmasın? Siz bir qədər əvvəl bir neçə nümunədə bunu vurguladınız, amma Azərbaycan prezidenti əslində çox yaxşı təşəbbüslə çıxış edir və deyir ki, qoşulmama hərəkatı burada rotasiya əsasında təmsil olunsun. Bunun özü də bir ədalətli yanaşmadır, çünki bu ayrı seçkiliyi, dövlətlər arasındakı ayrı seçkiliyi də aradan qaldıran əsas faktlardan biridir və həm də
Bu eyni qaydanı İslam Əməkdaşlıq Təşkilatında təmsil olunan ölkələrə də aid etmək olar. Olduqca maraqlı təklifdir və sizin buna münasibətiniz necədir? Düşünürüm ki, tamamilə ədalətli mövqedir. Burada iki məsələ. Həstəmin düşünürüm ki, ayrı-ayrılıqda həm qoşulma hərəkatı, həm İslam Əməkdaşlıq Təşkilatına ayrı bir mandat verilə bilər və deyək ki, daimi üzvlərin sayı orada 7-yə çatdırıla bilər. Ancaq orada bir rotasiya sistemi işə salına bilər. Belə ki, bütün dinlərin BMT-də bir nümayəndəsi var, ancaq İslam dinindən başqa. Yəni bu əslində ədalətsizliyin elə hardan qaynaqlandığını görməyə tamamilə kömək edir. Və siz bayaq siz dediniz ki, 4 orada Xristiyan ölkəsi var, amma bir dənə müsəlman ölkəsi yoxdur. Biz bu məsələdə düşünürəm ki, Türkiyə qərblə olan münasibətlərinə, iqtisadiyyatın bütün dünya ilə açıq olmasına, iç içə olmasına görə həm yaxınlarda böyük ehtimal bir nüvə dövləti statusu almalıdır. Yəni bir müsəlman ölkəsində də belə deyək, belə bir statusu olmalıdır ən azından və eyni zamanda yaxınlarda BMT-də hansı şəkildə İslam dünyası təmsil edən bir ölkə kimi hansı xüsusi statusa malik olmalıdır və bundan başqa düşünürəm ki, oradakı bayaq siz dediyiniz kimi İslam Əməkdaşlıq Təşkilatı üzvləri də məsələn o bürokrasiya qaydasında orada bir yerə talib ola bilərlər. Yəni bir yer istəyə bilərlər. Eyni şəkildə qoşulma hərəkət üzvlərini də aid edilə bilər. Mən düşünürəm ki, istənilən yeni konfigurasiyada bizə daha ədalətli bir dünya istəyirsə, daha adil bir nizam istəyirsə, üçün dünya ölkələri burada daha aktiv təmsil olmalı. Və mən burada təkcə, belə deyək, sırf müsəlman ölkələrini nəzərdə tutmuram. Deyək ki, Latin Amerikası ölkələri, Braziliya, Argentina, Meksika, Peru, Ekvador, Çili və s. Yəni, bu ölkələr niyə təmsil olunmasın? Yəni, vaxt vardı bu ölkələr, deyək ki, Argentinanın ümumi daxili məhsulu bir çox Avropa ölkəsini qoyub daha əqəli keçmişdi. Daha yüksək bir həyat şəraiti vardı. Məsələn, 1960-cı ilə qədər Argentina keçmiş müstəmləkəsi olduğu İspaniyanın, Belçikanın və s. Avropa ölkələrinin daha böyük bir iqtisadiyyat sahibidir. Niyə məsələn, Argentina heç bir yerdə təmsil olunmur? Yəni, Latin Amerikası təmsil olunmur? Niyə Afrika ölkələri təmsil olunmur? Niyə Afrikan resursları yenə də müstəmləkəçi şəkildə bölüşdürülür? Bu dəqiqə Fransa 20-yə yaxın ölkədə yenə də orada müstəmləkə vergisi alır. Ölkənin resurslarını talayır. Ərazilərində ölkələrin icazəsi olmadan antiterror əməliyyatlar aparır. Nəyə görə bu dəqiqə yenə də Afrikada demək olar ki, resursların çıxdığı ölkələrin əhalisi həmin resursların heç 10% və bir çox hallarda isə 1% qədərində sahib olmur. Eyni şəkildə inkişaf etməkdə olan Asiya ölkələri var. Azərbaycanın çox gözəl münasibətləri olduğu Vietnam var, Malayziya var, İndoneziya var. Bəs bu ölkələr, niyə məsələn bu ölkələr özlərinə layiq olan şəkildə təmsil olunmasınlar? Ona görə düşünürəm ki, istənilən halda bunun necə nəticələnəcəyindən asılı olmayaraq BMT Təhlükəsizlik Şurasında bir islahatlara ehtiyac var. Çünki indiki formatda bunun artıq müharibələrin qarşısını almadığı, bunun bir Təhlükəsizlik Şurası olmadığı ortadadır. Əgər Təhlükəsizlik Şurasına daxil olan ölkələrin üçü bir tərəfdə, ikisi bir tərəfdə bloklaşıb bir-birlə müharibə edirlərsə açıq və gizli formada. Bunun harası təhlükəsizliyi oldu? Tamamilə haqlısınız və mən sizə sonuncu sualımı vermək istəyirəm. Bir qədər əvvəl çoxlu suallar səsləndirdiniz və hesab edirəm ki, bir neçə gündən sonra Bakının ev sahibliyi edəcəyi qoşulmama hərəkatının təmas qrupu çərçivəsində növbəti zirvə toplantısında da bu suallar səsləndiriləcək və iştirakçılar bu suallara cavab tapmağa çalışacaq. Mən sizdən soruşmaq istəyirəm ki, qoşulmama hərəkatının növbəti zirvə görüşündən nə gözləyirsiniz? Azərbaycanın bu hərəkatdakı sədrliyinə Azərbaycan hansı statusda son qoyur? Bilirsiniz, qoşulma hərəkatının dünya siyasətində aktivliyinin daha da güclənməsi gündəmdədir və biz bunu real müşahidə edirik. Yenə dediyim kimi, elə Qarabağ müharibəsi dövründə Fransa kimi ölkənin irəli sürdüyü iki qətnaməni və bu qətnamə ki, dünyanın böyük ölkələri tərəfindən, Rusiya, ABŞ və Çin tərəfindən dəstəklənirdi. Bu qətnamənin qəbul edilməməsində qoşulma hərəkatının üzvləri mane oldular. Yəni bu artıq defakto həmin ölkələrin ən azından bir ittifaqda təmsil oluna biləcəklərini göstərir. Ancaq bilirsiniz, daimi olmayan üzvlər 9 il dəyişir və əgər gələcəkdə orada qoşulma hərəkatına aid olan üzvlərin sayı az olacaqsa, o zaman yenə də bu hegemon güclə istədiyi şəkildə istədiyi qərarları həyata keçirəcəklər. Ona görə qoşulma hərəkatı güclənməlidir. Bu birinci məsələdir. İkinci məsələ Azərbaycan həm qoşulma hərəkatı çərçivəsində həm də kənarda demək olar ki, regionun ən stabil bir ölkəsi olur. Azərbaycan artıq bir neçə, belə deyək, cross ittifaqın mərkəzində yerləşir.
Bu Türk Dövlətləri Təşkilatıdır. Bu eyni zamanda Azərbaycan Türkiyə-İsrail Strateji İttifaqıdır. Bu eyni zamanda Ərəb ölkələri ilə Azərbaycan birliyidir. Azərbaycan eyni zamanda həm Türkiyə ilə, həm İsrail ilə, həm Ərəb ölkələri ilə. Məsələn, ən son Misir prezidenti Sisi gəlmişdi. Birləşmiş Ərəb Əmirliklərində olmuşdu Azərbaycan Respublikası prezidenti və onlar və Səudiyyə Ərəbistan nümayəndələri gəlmişdi. Eyni zamanda xüsusi münasibətlər malik olan regionun çox az ölkələrindən də Azərbaycan xüsusi bir Balkan strategiyası var. Demək olar ki, Balkan regionunun bütün ölkələri ilə bizim münasibətlərimiz var. Bilirsiniz ki, ölkələrin hamısının bir-birlə problemi var. Hamısı bir-birlə etnik, dini, məzhəb, siyasi, torpaq, tarix, dil və s. məsələlərdə konfliktli ölkələrdir və bu yaxınlara qədər bir-birlə müharibə edən, hətta bir-birinə qarşı soyqırım törətmiş ölkələrdir. Ancaq Azərbaycan eyni vaxtda ölkənin hər biri ilə münasibəti var. Hətta bu Amerika Birləşmiş Ştatlarında xüsusi bir araşdırma mövzusu olmuşdu ki, belə kiçik bir ölkə necə ola bilər ki, böyük nəhəng ölkələrin belə bacarmadığı balansı saxlamaqla bütün ölkələrlə münasibət qura bilib. Bu da bizim gücümüzün başqa bir hissəsidir. Yəni bu yaxınlarda yanvar ayının axırında İsrail Bakıda demək olar ki, bütün Balkan və MDB ölkələrindəki səfirlərinin toplandığı bir iclas keçirdi. Yəni bu artıq Azərbaycanın bölgədə artan gücünün və ən təhlükəsiz bu cür tədbirin təşkil ediləcəyi ərazi olmasının göstəricisidir. Eyni zamanda qoşulma hərəkatına Azərbaycan bu hərəkatdan bir dəstək umman eyni zamanda bunun fəaliyyətində aktiv şəkildə iştirak edən ölkə kimi girmişdi. Azərbaycan bu hərəkatdan Qarabağ müharibəsinin qalibi eyni zamanda qoşulmama hərəkatı üzvünün qalibiyyətidir, Qarabağ müharibəsinin qalibiyyəti və arxasına qoşulma hərəkatı digər üzvlərini almaqla BMT-nin 4 ən böyük nəhəng ölkəsinə qarşı daimi olaraq dünyanın haqsız idarə edən bu keçmiş kolonial güclərə qarşı mübarizə aparıb siyasi cəhbədə və geri addım atmayan. Baxın, ki, bizə hərbi təhdidlər də olmuşdu, bizə iqtisadi sanksiyalarla təhdid olunmuşdu. Ancaq bütün bunlara baxmayaraq, bunu uğurla həyata keçirən, belə deyək, öz missiyasını zirvədə buraxan bir ölkə kimi Azərbaycan qoşma hərəkət sərliyini tərk edəcək. Çox sağ olun Turab müəllim, studiyamıza gəldiyiniz üçün və bu maraqlı müzakirədə iştirak etdiyiniz üçün biz sizə öz adımızdan və dinləyicilərimiz adından təşəkkür edirik. Əziz dinləyicilər, bununla da verilişimiz başa çatır. Biz sizinlə yenidən sabah görüşəcəyik. Eyni vaxtda və eyni saatda. Özünüzə yaxşı baxın, gecəniz xeyrə qalsın. Sağ olun. Qarabağın səsi.